Çox yaşa. Əsl çay ləzzəti çempionlar. Pasta del Capitana. Təbiətdən gələn sağlam beyazlı. Brizel. Həyata gənc və sağlam gözlərlə baxın. Əmir şirkəti. Sağlam olan həmişə cavan qalar. Cavanlığımız və sağlamlığımız çox həkimlərdən deyil, əslində həyat tərzimizdən və yediklərimizdən asılıdır. Xoş gördük sizi, çox yaşada. Yəqin ki, ağrı deyəndə bir çoxu diş ağrısını yada salır. Çünki diş ağrısını çox adam çəkib yəqin ki. Amma elə bir ağrı var ki, demək olar ki, hər kəsdə olub. Bəli. Baş ağrımayan bir insan var mı görəsən? Baş ağrımayan insan indi həqiqətən çox az rast gəlinir. Baş ağrıları haqqında daha ətraflı danışaq. Müxtəlif baş ağrıları var və onlar arasında ən çox rast gəlinən və bunların səbəbləri, onlardan qurtulma yolları hansılardır? Qoyun bu mövzuda həkimlərimiz danışsın. Nəbz tibb mərkəzinin mütəxəssisləri bizimlə bərabərdir. Həkim nevropatoloq Elşən Mürsəlov bizimlə bərabərdir. Xoş gəlmisiniz. Və daha bir qonağımız, o da nevropatoloq, kolleganız Səmaya xanım İsrafilova. Həqiqətən bu işin başında durmuş insanlar kimi sizə soruşmaq istəyirəm ki, baş ağrımayan insan var mı həqiqətən? Statistika göstərir ki, həyatında ən azı bir dəfə baş ağrımayan insan yox. Elşən Mürsəlov, həkim nevropatoloq, manual terapevt. 1992-ci ildə, 1992-ci, 1998-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində təhsil alıb. 1998-ci ildə bir sayılı şəhər kliniki xəstəxanasında nevrologiya şöbəsində internatura keçib. 1999-cu, 2002-ci illərdə Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasında həkim və eyni zamanda iki sayılı tibb texnikum pedagog işləyib. 2002-2005-ci illərdə Naftalan Sağlamlıq Mərkəzinin həkim və baş həkimi olub. 2003-cü ildə Kiyev diplomdan sonraki Tibbi Təhsil Akademiyasında manual terapiya üzrə kurs keçib. 2006-cı ildən Nəbz Tibb Mərkəzində çalışır. Ən çox əlaqələndirirlər bunu havayla. Bu, həqiqətən havayla bağlı olan bir şeydir mi? Yenə də statistikə nəzər salsaq, yer üzündə bütün baş ağrıyan insanların 92%-i cəmisi bir qrup baş ağrı növünə əziyyət çəkir. Orada cəmi 3-4 xəstəliyə aiddir. Onun biri migren, gərginlik baş ağrıları, klaster baş ağrıları və digər kranial ağrı növləridir, yəni hemikranial ağrılardır. Yəni paroksizmal ağrılar. Bunların yəni xüsusiyyəti ondan ibarət ki, bunlar birincil ağrılar deyilir. Çünki bu zaman hər hansı müayinələr zamanı, yəni aparatur müayinələr zamanı heç nə tapılmır. Amma qeyd etdiyim kimi, bütün dünyanın 92%-i məhz bu ağrılardan əziyyət çəkir. Burada nə baş verir ki, baş ağrıyır? Belə deyək, papiruslarda belə migren haqqında məlumatlar var. Yəni, migren sözünün mənası hemikraniya sözündən götürülür. Yəni, başın bir yarısı deməkdir. Amma bütün hallarda başın bir yarısı ağrımır. İki tərəfli ağrılarla da müşahidə olunan migren rastlanılır. Və baxmayaraq ki, min illərdir elmə məlumdur, amma migrenin tam səbəbi bugünkü günə qədər tamamilə aşkarlanmayıb. Sadəcə patogenetik olaraq gedişatını öyrənilib və müalicə və profilaktika prinsipləri var. Ümumiyyətlə götürsək, migrenin əlamətləri adətən başın bir yarısında bəzən iki tərəfli olmaqla ürək bulanma, ağır hallarda qusma verən, gizgahlarda göz yuvası ətrafında pulsasiya, yəni döyüntü ilə müşahidə olunan, xəstənin təcrid olunması arzusunu yaradan, yəni işıqdan, səsdən qaçmaq arzusu yaradır və xəstə qaranlıq bir otağa çəkilərək uzanmaq istəyir. Hətta xəstədə belə şikayət edirlər ki, yastığa başını qoyarkən sanki daşın üstünə qoyur. İstənilən hərəkət hər hansı hətta addımlayarkən ağrı artır və hər hansı fiziki fəaliyyət və eyni zamanda öskürə, askırma bu ağrıları artırır. Maraqlısı odur ki, ümumiyyətlə, bax, siz deyirsiniz indi o özünü necə göstərir əlamətlərini. Yəni, migreni müəyyən etmək üçün heç bir diaqnostik metod yoxdur, deyilmi? Yəni, üsul, cihaz. İstər migren, istər gərginlik baş ağrıları, istər klaster baş ağrıları zamanı, qeyd etdiyim kimi, aparatur müayinələr heç bir məlumat vermir. Yalnız anamnestik olaraq xəstənin sözlərinə və digər əlamətlərə görə, çünki migrenin növləri həddən artıq çoxdur, variantları çoxdur.
auralı migren tutaq ki, desək, məsələn, bir saat öncədən, məsələn, görmə auralı migren zamanı xəstənin gözün qarşısında qığılcımlar başlayır görsənməyə. Eyni zamanda hətta kör ləkə yarana bilər və bir göz görməyə bilər. Bu, adətən təxminən 15-30 dəqiqə çəkir. Və 30 dəqiqə, 45 dəqiqə təxminən keçəndən sonra dəhşətli ağrılar başlayır. Və migren qeyd etmək istəyirəm ki, dözülməz ağrılar qrupuna aiddir. Və maraqlı bir diagnostik kriteriya da var ki, migrenin ağır tutmaları zamanı evə gələn əziz qonağın üzünə çıxmaq mümkün olmur. Yəni, o dərəcədə ağır. O dərəcədə ağırdır, bəli. Və 4 saatdan 72 saata qədər çəkə bilir. Ay ərzində bir tutmadan üst tutmaya qədər olması mümkündür. Və qeyd eləsək ki, əgər 3 dəfə 72 saatlıq ağır, bu ayın 9 gününün xəstənin çox ciddi narahatçılığı olmasıdır. Və əgər bu insanlarda nəzərə alsaq ki, adətən migren depressiv insanlarda daha çox rastlanır. Belə hallarda yanaşı digər xəstə baş ağrı növləri də qoşulur və pasientlər adətən ona görə çox həkimlərdən belə üz çevirirlər ki, yəni diaqnostik səhvlərə belə yol verilir. Çünki bir diaqnozun qoyulması digər diaqnozun yaddan çıxarılmasına səbəb olmamalıdır. Yəni, xəstəyə bir individuum olaraq, fərd olaraq bütün yanaşılmalı, tam yanaşılmalıdır. Yəni, xəstənin bir şikayətinə aldanmaq olmaz ki, yəni məhz migrendir. Ola bilər, yanaşı digər baş ağrı növləri var, yəni bunlar da qarşı tədbir görülməlidir ki, pasient yaxşılaşsın. Amma bildiyim qədər bu migren müəyyən qida növlərinə əlaqəsi var? Kifayət qədər. Migren ümumiyyətlə çox yəni provokator faktorlar, təxribatçı faktorlar həddən artıq çoxdur. Burada qida vasitələri xüsusi yer tutur. Amma iqlim faktoru daha önə çəkilir. Klimatı dəyişərkən, yaşadığı məsafədən uzaqlaşarkən, xüsusilə hündür yerlərə, dağ yerlərinə gedərkən bəzi ətriyyat iyləri qoxuları və bu boya qoxuları, eyni zamanda az yatmaq, eyni zamanda çox yatmaq, yəni migren adətən tətil vaxtlarında, eyni zamanda bazar günlərində, istirahət günlərində daha çox tutur. Həmin şəxslər daha çox yatmağa meyllənir ki, biraz sanki yuxu həsrətində olur işləyən şəxslər və həmin gündə bununla yarış. Və eyni zamanda ən çox provokasiya verən şey səsdir. Yəni bu insanlar toya getmək onlar üçün çox ağır bir şeydir. Mən bilirsiniz nə maraqlıdır? Yəni, dediniz ki, digər baş ağrıları da doğura bilər bu hal, amma mənimlə orqanizm onun təsiri necədir? Başqa hansısa insanda problemlər ola bilirmi bədəndə? Yəni, uzun müddət migren yaşayan insanlarda? Uzun müddət migren yaşayan təbii ki, insan artıq digər orqanlarda elə bir dəyişiklik vermir. Yəni, migren insan ömrünə, həyatına ciddi təsir etmir. Sadəcə onun komfortunu pozur, rahatlığını pozur və belə deyək, adətən insanlar tutaq ki, toyda dincəlir, migrenli xəstə toyda inciyir. Belə deyək, istənilən yığıncaqlar onları narahat edir. Ona görə çox vaxtı onlar çəkinirlər, hətta getmək istəmirlər elə məclislərə. Migrenin sadəcə profilaktik yanaşılması düzgün qurularsa, o insan belə deyək ki, normal həyatını yaşayır. Yəni, özünü qoruyarsa, qismən də nəfsini saxlayarsa, sizin bayaq qeyd elədiyiniz, qida faktorlarından pendir bir sıra pendir, soğan, qoz ləpəsi, xüsusilə kafein tərkibində çox olan qida məhsulları, xüsusilə içkilər, qırmızı çaxır xüsusilə ən çox provokasiya verən qida məhsullarındandır və duza qoyulmuş, hissə verilmiş qida məhsulları. Yeməyə istə qalmadı. Yeməyə çox şeylər var, sadəcə o dediyim onları şeylər alışdırmaq lazımdır insanın. Biz başqa söylərlər. Dadına baxmaq olar qidanın. Sadəcə belə deyək, aldəçilik son nəticədə xəstəliyin provokasiyasını daha da çoxaldır. Bəs başqa səbəblər, məsələn, səbəb söylədim, məsələn, klaster ağrılar, onlar nə kimi ağrılar? Mən qeyd eləmək istəyirəm ki, klaster baş ağrıları xüsusilə kişilərin ağrısıdır. Klaster baş ağrısı, o da bir neçə ad qoyulsa da o xəstəliyə, Harris, Gorton nevralgiyası və klaster sözünün mənası dəstə deməkdir, yəni dəstə şəkilli ağrı. Bu ağrı xüsusilə kişilərdə qalınlara nisbətən 6-8 dəfə çox rast gəlinir. Belə insanları uzaqdan görərkən də tanımaq olur. Şir sifəti yaranır onlarda. Ağrı o qədər şiddətli olur ki, qırışlanma gedir alında və bu qırışlar uzaqdan cəlb edir insanı. Bu ağrıya oyadıcı ağrı, yəni budilnik ağrısı deyirlər. Xüsusilə yatandan 90 dəqiqə sonra sanki saat qurulub,
ve bu insan oyanmalıdır. Dəhşətli ağrıdan yuxudan oyanır. Hər hansı bir fəaliyyətlə bağlıdır mı? Məsələn, əqli fəaliyyətlə? Səbəb məlum deyil. Deyil. Səbəb məlum deyil. Sadəcə klinikasını qeyd eləmək istəyirəm ki, suisidal ağrı qrupuna aiddir. İnsan özünə qəsd edə bilir bu ağrılardan. Özünün başını divara, eyni zamanda yerdə iməkləyərək, sanki o böyrək daşı tutması kimi yerdə qovrularaq özünə yer tapa bilinir. Və qismən migrenə oxşuyur. Amma bunun müddəti 3 saatdan çox olmur. Bu zaman həddən artıq vejetativ əlamətlər meydana çıxır. Göz yarığı həm ağrı tərəfdə kiçilir. Eyni zamanda göz bəbəyinin daralması, gözün yaşarması, burnun tutulması, hətta bir pasiyent xatırlayıram Şəkir rayonundan biraz da zarafat etməyə xoşlayan bir şəxs gəlib deyir, doktor, bir həkimə təsadüfən girdim ki, mənə yardım edin, dedi, sən qripsən. Oradan da deyir, düz qayıtdım. Çıxdım. Yəni tutma zamanı qripə də oxşuyur bu ağrı, amma dözülməz ağrıdır. Bu ağrının digər növü də var, qadınlarda çox rast gəlinir. Yəni sutka ərzində 2 tutmadan 30 tutmaya qədər mümkün də olsun, amma müddəti az olur. Yəni 2 dəqiqədən 20 dəqiqəyə qədər olur o ağrılar. Bu da yenə də üzücü ağrıdır, yəni ağrının bu növü. Amma mən qeyd eləmək istəyirəm ki, bütün dünyada baş ağrıyan insanların 55%-i digər ağrıdan, gərginlik baş ağrılarından əziyyət çəkirlər. Bu ağrı xüsusilə qadınlarda çoxdur və yaş tezliyi orta hesablan 20-30 yaş arasında meydana çıxır və migren uşaqlarda da mümkün də olsun. Gərginlik baş ağrıları isə müəyyən yaş devrindən sonra özünü daha çox bürüzə verir. Bu ağrı növündə xəstə dərman içməyə həmişə meyillənmir. Ağrılar adətən günün ikinci yarısında olur. Saat 12-1-dən başlayaraq axşama doğru artır. Axşam adətən hamı süfrəyə yemək əyləşərkən bu insan yatmağa gedir. Çünki yarım saatlik təxminən yuxu xəstənin kifayət qədər ağrılarını azaldır. Və bu ağrıda bütün baş ağrıyır və bu ağrıya dəbilqə şəkilli ağrı deyilir. Xəstənin başının qapaq hissəsində, xüsusilə gicgahlarda və təpə nahiyəsində alında ağrılar olur. Xəstə ağrıdan çox şikayətlənir başının sıxılmasından və əsəbiləşən kimi, həyəcan keçirən kimi sanki onun başına o dəbilqəni keçirirlər və özünün, belə deyək ki, xəstə başım qazan kimidir, deyir adətən. O da ürək bulanma verir migren kimi, amma azacıq verir, heç vaxt qusma vermir. Və o da pulsasiya verir, amma pulsasiya az olur. Nadir hallarda dərman qəbuluna yönəlir. Amma migren tutması zamanı hər hansı yardım olunmasa, o ağrı zamanın yaşayır. Yəni, mütləq yardım olunmalıdır migreni xəstəyə. Mən bayaq migren haqqında danışarkən bir şey qeyd eləmədim. Migrenin status deyilən bir şey də var. Yəni, ağrı günlərlə davam edir. Hətta onun ən ağır forması migreniz infarkt mümkündür. Yəni, bunu mütləq, əgər bu hal, yəni aura halı, tutaq ki, hərəki və hissi aura, sensor aura var ki, xəstənin bir tərəfi ya keyir, ya hərəkətdən qalır, sanki iflic vurub, amma ağrı başlayanda keçir o iflic vəziyyəti. Lakin bu keçməzsə, xəstə təcili qospitalizasiya olunmalıdır və təcili MRT, kompüter tomografiya və bu şeylərdən keçilməlidir ki, orada təcili tədbirlər görülsün. Gərginlik baş ağrıları migrendən fərqli olaraq dərmansız üsullarla müalicə olunması tövsiyə olunur. Bu üsulların içərisində xüsusi yer tutur refleksiya terapiya növləri, yəni iynə batırma, manual terapiya, xüsusilə boyun nahiyəsində olunan manual terapiya və fizioterapiya, xüsusilə su proseduraları, hidroterapiya vasitələri, yəni sirkulyar duş, sualtı masaj və s. Amma bildiyim qədərli isti su o şeyi artırır. İsti duş ağrını artıra bilər. Yox, bəzi şəxslərdə isti duşdan sonra ağrı keçir, bəzi şəxslərdə soyuq duşdan sonra ağrı keçir. Bu, bədənin fərdi xüsusiyyətidir. Yəni, onu belə vasitə qeyd etmək olması ki, isti ya ziyandır, ya soyuq ziyandır. Migren zamanı sifət heç zaman ağrımır. Çünki orada üstə sinirin aşağı şaxələri cəlb olunmur prosesə. Və gərginlik baş ağrılarında, bayaq qeyd elədiyim kimi, ən yaxşı metodlardan biri auto-treningdir, yəni psixoterapevtik vasitələrdir. Bunların da içərisində tənəffüs gimnastikasının xüsusi rolu var və insan beyninin oksigenlə doyuzdurulması nəticə etibarilən depressiyanın azalmasına və beyində enkefalinlərin sintezinin artmasına, endorfin sintezinin artmasına və nəticədə xəstənin əhvalının yaxşı olmasına və onun da nəticəsində baş ağrılarının aradan qalxmasına səbəb olur.
Və o ağrının iki növü var. Xronik gərginlik baş ağrıları var və epizodik gərginlik baş ağrıları var. Əgər ağrı ay ərzində 14 günə qədər olursa, buna epizodik kimi baxırıq. 14 gündən çox aylarla və illərlə mümkündür hər gün baş ağrısı. Yəni belə xəstələrimiz də var, pasiyentlərimiz var. Və qeyd eləmək istəyirəm ki, gərginlik baş ağrılarında daha çox uğur qazanmaq mümkündür. Və miqrendə isə qarşıya qoyulan məqsəd ağrılı günlərin sayını, ağrının intensivliyinin demək azalmasına, ağrı zamanı ağrının şiddətinin azalmasına yönəlməlidir ki, xəstə öz işi ilə məşğul ola bilsin. Görürsən, nə eləmək olar ki, baş ağrımasın? Bu mümkündürmü? Demək, mən sözlərimi qədim Yunan filosofu Platonun sözləri ilə başlamaq istəyərdim və o belə demişdir ki, gimnastika tibbin şəfa verici bir hissəsidir. Doğrudan da hərəkət həyat deməkdir. Biz burada doktor qeyd etdiyi kimi tənəffüs gimnastikasından çox istifadə eləyirik. Bu da Pilates adlandırır. Pilates universal bir profilaktika və müalicə gimnastikası sistemidir və bu sistemin əsasını hərəkətlər, düzgün nəfəs alma və meditasiya, yəni relaksasiya təşkil edir. Düzgün nəfəs aldıqda beynə bol oksigen gedir və mən bir şey də qeyd eləmək istəyərəm ki, beyində serotonin hormonu ifraz olunur və bu hormon bütün dünya həkimləri tərəfindən artıq xoşbəxtlik hormonu kimi qəbul olunur və serotoninin ağrı kəsici xüsusiyyətə də malik olduğu artıq təsdiq olunub və bu qadınlarda kişilərdən fərqli olaraq bu serotonin neyrohormonu az miqdarda ifraz olunur və bu da miqrenin qadınlarda daha çox özünü biruzə verməsinə gətirib çıxardır və belə demək olar ki, qadınlarda miqrenoz ağrılarının səbəblərinin də bir faktoru defisit faktoru və bu da serotonin defisitidir. Demək ki, biz pilates zamanı xəstəyə necə kömək edə bilərik. Burada mən bir yüngül bir hərəkət göstərmək istəyirəm. Demək dedi ki, bu əsasən tənəffüs gimnastikasıdır. Məsələn, burunla nəfəs alırıq və ağızla veririk. Burada nə baş verir? Gördüyünüz kimi, burada həm boyun əzələləri hərəkət edir, həm baş hərəkət edir, həm də beynə oksigen gedir və biz bilirik ki, baş ağrılarının çoxusu osteoxondroz zamanı da baş verir və bu hərəkət zamanı eyni zamanda osteoxondroz da müalicə demək ki, olunur. Ümumiyyətlə, pilateslə mütəmadi məşğul olan insanlarda ürək damar sistemi, tənəffüs sistemi ümumiyyətlə bütün orqanizmdə stabilləşmə gedir. Vegetativ sinir sistemi, məsəl üçün, kim hansı şəxslərdə ki, təzyiq yüksəkdir, o stabilləşir və təzyiq nəticəsində olan baş ağrıları da beləliklə aradan götürülür. Pilates sistemində 500-dən çox hərəkətlər var. Əvvəl-əvvəl başlayanda bədəni öyrətmək lazımdır. Çünki pilates nəfəs idmanı olduğuna görə beynə artıq oksigen gedir və serotonin hormonu artıq ifraz olunmağa başlayır. Bu da bədənə bir qədər yüngüllük verir və burada tələsmədən asta-asta hərəkətlər etmək lazımdır. Bir şey də nəzərinizə çatdırın. Xəstə tələsməsə belə baş ağrısını tələsdirə bilər. Hər bir müvəffəqiyyətin rəhni mütəmadılıqdır və mütəmadi məşğul müntəzəm məşğul olaraq bu baş ağrılarını artıq demək olar ki, kəsmək olar. Mən bir şey də qeyd edim ki, pilates zamanı başqa gimnastikalardan fərqli olaraq bədənin bütün əzələləri hərəkət edir və burada əsas əzələlərdən qarın əzələləri, bel və kürək əzələləri, bu əzələlər ki, əzələ korseti yaradır və insanın qamətini, onun duruşunu, onurğa sütunu düz durmağa, düz saxlamağa artıq məcbur edir. Və biz həkimlər də bilirik ki, əgər onurğa sütunu sağlamdırsa, bütün orqanlar da sağlamdır. Hər halda bu elə bir üsuldur ki, bunu mütləq göstərmək bəli, və biz ümid edirik ki, gələcək verişlərimizin birində buna bəli, ətraflı toxunmaq imkanımız pilatesdə, olacaq. Pilatesin əsasını yoqadan olan hərəkətlər təşkil edir. Yalnız biz bilirik ki, yoqanın məşğul olan insanlar da bilirlər ki, neçə illər
idmanla məşğul olmayan insanlar yoqanın birdən-birə məşğul ola bilməzlər. Çünki yoqada elə bir çətin hərəkətlər var ki, insan müxtəlif bədən üzvlərində xəsarət ala bilər. Ancaq pilates yoqadan fərqli olaraq bu hərəkətləri daha effektiv, statika-dinamik rejimdə. Yəni, burada əzələlər tək hərəkət yox, sıxılıb büzülmür, həm də ki, uzanır. Və bunun nəticəsində insanın artıq qaməti, yerişi düzəlir. Çox sağ olun, biz də təşəkkürümüzü bildiririk və qeyd etmək istəyirik ki, qonaqlarımız Nəbs Tibb Mərkəzinin həkim neuropatoloqu Elşən Mürsəlov və eyni zamanda xanım neuropatoloq doktor Səmay xanım İsrafilova. Özünə xas ləzzəti və ətri ilə seçilən Çempion Piku çayı haqqında danışmaq istəyirəm. Çempion çayının yarpaqları uzun və dalğalı bir görünüşə sahibdir. Çempion çayı dünyada məşhur olan qarışıqsız, saf bir Seylon çayıdır. Şri Lankanın aşağı ətəklərində yetişdirilir və bu çay çayın ən keyfiyyətli mövsümündə çay yarpaqlarının xüsusi diqqətlə yığılması və xüsusi istehsal prosesindən keçirilməsi ilə əldə olunur. Özünə xas olan yumuşaq dadı və ətri ilə dünyanın hər tərəfindəki çay sevərlərin rəğbətini qazanmağa davam edir və 100% təbii olmağı ilə digərlərindən seçilən çempion çayının həmçinin susuzluğun qarşısını alması kimi xüsusiyyəti bəllidir. Xolesterolun səviyyəsini aşağı salır və vücuddakı mineral tarazlığın qurulmasında sudan daha təsirli rol oynayır deyirlər mütəxəssislər. Bu, çayın 85 illik çempionu, çempion çayıdır. Yaşı 100 ildən çox olan Paso del Capitano brendinə yenə müraciət edirik. Ən son nəsil diş ağardıcı vasitələrinə malikdir bu brend və bu ağardıcı sistemin tərkib hissəsindən biri də bu qarqaralardır. Onlar da oksigenli qarqaralardır. Həssas dişlər və damaqlar üçün işlənilib. Diş minasını zədələmir, dişlərin təbii ağlığını qoruyur və hətta bərpa eləyir. Damaqların qıcıqlanmasının qarşısını alır və sakitləşdirir. Məhsulun müalicəvi effekti kliniki tədqiqatlarla sübut olunub və özündə spirt saxlanmayan bax bu məhlul bütün ailə üzvləri üçün idealdır. Qarqara tez-tez istifadə üçün nəzərdə tutulub və ağız boşluğunda mikro zədələnmə və yaxud da sıyrıntı olduğu zaman da istifadə edə bilərsiniz. Məhz bu anlarda heç bir qıcıqlanma, xoşa gəlməz bir hal yaşanmayacaq. Onu deyim ki, Paso del Capitano məhsullarının hamısının hazırlanmasında yüksək keyfiyyətli xam maldan istifadə olunur. Tam konservantsız Paso del Capitano məhsulları.